إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله sallallahu aleyhi ve ala alihi ve sahbihi ve selleme teslimen kethiren ila yevmiddin. Fe inne hayral kelami kelamullah ve hayral hadi hadi Muhammedin sallallahu aleyhi ve sellem ve şerrel umuri muhdethatuhâ ve kulle muhdethetin bid'a ve kulle bid'atin dalâle ve kulle dalâletin finnâr. Amma ba'd. Aziz Müslümanlar, hamınıza, eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub yetməyi nəsəd edirəm. Bugün biz sizə Qurandan bir neçə ayəni şərh edəcəyik. Həmin ayələrdə Uca Allah buyurur: Qutilə əshəbul uxdud, ənnəri zətil vəqud, idhüm aleyhə qüud, və hüm alə mə yəfəalunə bilmü'minin şuhud. وَمَا نَقَمُوا مِنْهُمْ اِلَّا اَنْ يُؤْمِنُوا بِاللّٰهِ الْعَزِيزِ الْحَمِيدِ Məhv olsun xəndək sahibləri. Odunla alışdırılmış xəndəklər. Onlar o xəndəklərin başında oturub, möminlərə verdikləri işgəncələri seyr edirdilər. Kafirlər, möminlərdən yalnız qüdrətli tərifə layiq Allaha iman gətirdiklərinə görə intiqam alırdılar. Diqqət edin, qardaşlar, əgər siz təhsə Quranla kifayətlənsəniz, bu ayələrdə kimdən və nədən söhbət getdiyini başa düşməyəcəksiniz. Kimdir xəndəkdə yandırılan, kimdir onları yandıran, kimdir xəndəyin ətrafına toplaşıb onlara nə cür yandırıldığına tamaşa edən? Muhammed sallallahu aleyhi ve sellemin hədislərini qəbul etməyən Quranilər kimi özünüzdən şəh də verə bilməzsiniz. Yoxsa küfr etmiş olacaqsınız. Bəs bu ayələri necə başa düşək? Bunun cavabı indi oxuyacağımız ayədədir. وَاَنْزَلْنَا اِلَيْكَ الذِّكْرَ لِتُبَيِّنَ لِلنَّاسِ مَا نُزِّلَ اِلَيْهِمْ وَلَعَلَّهُمْ يَتَفَكَّرُونَ Biz sənə Qur'anı nazil etdik ki, insanlara nazil olan bu kitabı onlara izah edəsən. Bəlkə onlar fikirləşələr. Ayədən açıq aydın başa düşülür ki, əvvəldə oxuduğum ayələr kimi ayələri başa düşmək üçün hədislərə müraciət etmək gərəkdir. Əgər hər kəs ayəni oxuyub, onu öz başına anlamağa qadir olmuş olsaydı, onda heç Qur'anı izah edən kimsəyə, yəni Allahın Rəsuluna sallallahu aleyhi və səlləmə ehtiyac olmazdı. Hər kəs özü başa düşdüyü kimi Allahın ayələrini izah edərdi. Quranilərə sual verin ki, bayaq oxuduğumuz ayədə kimdən və nədən söhbət gedir? Cavab verə bilməyəcəklər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm isə bu ayələrdə kimlərdən söhbət getdiyini belə açıqlamışdır. O demişdir: Sizdən əvvəl yaşamış bir xalqın padişahı və onun da bir sehirbazı var idi. Sehirbaz qocalığın düşkün çağına yetişdikdə padişaha dedi: Mən artıq qocalmışam, ömrüm başa çatıb. Odur ki, yanıma bir uşaq göndər, ona sehir elmini öyrədim. Padişah onun yanına bir uşaq göndərdi və sehirbaz ona sehir öyrətməyə başladı. Sehirbazın evi ilə padişahın sarayı arasında bir rahib yaşayırdı. Bir gün uşaq rahibin yanına gəlib onun danışdıqlarına qulaq astı və rahibin dedikləri onun xoşuna gəldi. O gündən etibarən uşaq hər dəfə sehirbazın yanına getdikdə yol üstü rahibə də baş çəkirdi. Uşaq sehirbazın yanına gec gəldikdə sehirbaz nə üçün gecikmisən deyib onu döyür. Evə gec qayıtdıqda da evdəkilər nə üçün gecikmisən deyib onu döyürdülər. Uşaq bu haqda rahibə şikayət etdikdə rahib dedi:
Sehirbaz səni döymək istədikdə de ki, ailən məni iş dalınca göndərmişdi. Ailən səni döymək istədikdə de ki, sehirbaz məni ləngitdi. Uşaq beləcə öz işinə davam etdi. Nəhayət bir gün o, cəmaatın yolunu kəsmiş böyük və qorxunc bir heyvana rast gəldi. Onda uşaq dedi, bugün mən kimin daha üstün olduğunu, rahibin dininin yoxsa sehirbazın əməlinin Allaha daha əziz olduğunu biləcəyim. Uşaq yerdən bir daş götürüb dedi, Allahım, əgər rahibin dini sənin üçün sehirbazın əməlindən daha əzizdirsə, onda bu heyvanı öldür ki, insanlar keçib gedə bilsinlər. O daşı atıb heyvanı öldürdü və insanlar öz yollarına davam etdilər. Uşaq sevinə-sevinə rahibin yanına gəlib, bunu ona xəbər verdikdə rahib dedi, oğlum, bugün sən məndən də fəzilətlisən. Kafirlər tezliklə səni sınayacaqlar. Səni sınayacaqları vaxt mənim kim olduğumu onlara bildirmə. Bundan sonra uşaq Allahın qüdrəti ilə, yəni ona dua etməklə anadan gəlmə korları və cüzam xəstəliyinə tutulanları sağaltmağa, ha belə insanlara üz vermiş digər xəstəlikləri də müalicə etməyə başladı. Padişahın yaxın adamlarından birinin gözləri tutulmuşdu. O, bu uşağın haqqında eşidəndə çoxlu hədiyələr götürüb onun yanına gəldi və dedi, məni sağalda bilərsənmi? Məni sağalda bilsən, bunların hamısı sənin olacaq. Uşaq dedi, mən heç kəs sağaltmıram. Sağaldan yalnız qüdrətli və qüvvətli Allahdır. Əgər sən Allaha iman gətirsən və ona dua etsən, o sənin gözlərini açar. Adam Allaha iman gətirdi və ona dua etdi. Allah da onun gözlərini açdı. Sonra o gəlib həmişəki kimi padişahın yanında oturdu. Padişah ondan təəccüblə soruşdu, sənin gözlərini kim sənə qaytardı? Adam, Rəbbim deyə cavab verdi. Padişah dedi, məyər sənin məndən başqa Rəbbim var? O dedi, mənim də Rəbbim, sənin də Rəbbin Allahdır. Padişah ona o qədər işgəncə verdi ki, axırda o uşağı nişan verdi. Uşağı padişahın huzuruna gətirdilər. Padişah ona dedi, oğlum, sən sehr elmində elə bir səviyyəyə çatmışsan ki, anadan gəlmə korları və cüzam xəstəliyinə tutulanları sağaldır, həmçinin başqa xəstəlikləri müalicə edirsən. Uşaq dedi, mən heç kəs sağaltmıram. Sağaldan yalnız qüdrətli və qüvvətli Allahdır. Padişah ona da o qədər əzab verdi ki, nəhayət o, rahibin adını verdi. Rahibi padişahın huzuruna gətirdilər. Padişah ona, dinindən dön dedi. Rahib isə buna razı olmadı. Onda padişah mişar gətizdirdi və onu başının tən ortasından mişarlayıb iki hissəyə böldülər. Sonra padişahın yaxın adamını onun huzuruna gətirdilər. Padişah ona da dinindən dön dedi. Lakin o da razı olmadı. Onu da başının tən ortasından mişarlayıb iki hissəyə böldülər. Sonra uşağı onun huzuruna gətirdilər. Padişah ona da dinindən dön dedi. Amma o da buna razı olmadı. Padişah əskərlərindən bir neçəsinə tapşırıb dedi. Onu filan dağa aparın. Odağın zirvəsinə qaldırın və əgər dinindən dönməzsə, onu oradan aşağı atın. Onlar uşağı aparıb dağın başına qaldırdıqda, uşaq Rəbbinə yalvarıb dedi, Allahım, özün istədiyin kimi məni onlardan xilas et. Bu dəmdə dağ silkələndi və padişahın əskərləri yerə düşüb öldü. Uşaq isə qayıdıb padişahın yanına gəldi. Padişah soruşdu,
Seninle giden əskərlər necə oldu? Uşaq dedi. Allah məni onlardan xilas etdi. Padişah yenə onu əskərlərindən bir neçəsinə tapşırıb dedi. Onu qayağa mindirib dənizə çıxarın və əgər dinindən dönməsə onu dənizə atın. Onlar dənizə çıxanda uşaq yenə Rəbbinə yalvarıb dedi. Allahım, özün istədiyin kimi məni onlardan xilas et. Bu vaxt qayıq yırğalandı və əskərlər dənizə düşüb boğuldular. Uşaq isə sağ salamat qayıdıb padişahın yanına gəldi. Padişah təəccüblə soruşdu. Səninlə gedən əskərlər necə oldu? Uşaq dedi. Allah məni onlardan xilas etdi. Sonra o padişaha dedi. Sən mənim dediklərimi yerinə yetirməyincə məni öldürə bilməyəcəksən. Padişah buna inandı və soruşdu, mən nə etməliyəm? Uşaq dedi, cəmaatı meydana yıx, sonra məni ağacın gövdəsində çarmıxa çək. Sonra da mənim ox qabımdan bir ox götürüb onu yaya qoy və bu uşağın Rəbbi Allahın adı ilə deyib oxu mənə at. Əgər belə etsən, məni öldürə bilərsən. Padişah buna inandı. Cəmaatı meydana topladı və uşağı çarmıxa çəkdi. Sonra onun ox qabından bir ox götürüb onu yaya qoydu və bu uşağın Rəbbi Allahın adı ilə deyib oxu atdı. Ox uşağın gicgahına batdı və o əlini gicgahına oxun batdığı yerə qoyub canını tapşırdı. Meydana toplaşmış adamların hamısı dedilər. Biz bu uşağın Rəbbinə iman gətirdik. Biz bu uşağın Rəbbinə iman gətirdik. Biz bu uşağın Rəbbinə iman gətirdik. Üç dəfə təkrar Allaha iman gətirdiklərini dedilər. Şəhadət gətirdilər. Padşahın gözətçiləri dərhal onun yanına gəlib dedilər. Sənin nədən ehtiyat etdiyin yadındadırmı? Bu sənin başına gəldi. Cəmaatın hamısı iman gətirdi. Bəzi rəvayətlərdə deyilir ki, onların sayı 20 minə yaxın idi. Onda padişah yolların kənarında xəndəklər qazmağı və bu xəndəklərdə od qalamağı əmr etdi. Sonra dedi, dinindən dönməyən hər kəsi oda atın. Onların hamısını odda yandırdılar. Heç biri dinindən dönmədi. Nəhayət, qucağında südəmər körpəsi olan bir qadını xəndəyin kənarına gətirdilər. Qadın körpəsinə görə dinindən dönüb geri çəkilmək istədikdə körpə dil açıb dedi. Anacan, səbirli ol, həqiqətən də sən haq yoldasan. Beləliklə, onları da yandırdılar. Bu hədisi İmam Müslim öz səhihində rəvayət etmişdir. Hədisdə xəbər verilir ki, Rəbbinə heç kəsi şərik qoşmayan bu mömin uşaq Allahın adı ilə təhsə ona yalvararaq adi bir daşla vəhşi bir heyvanı öldürür. Həmsinin Allaha dua etməklə anadan gəlmə körləri, cüzam xəstəliyinə tutulanları və digər xəstələri sağaldır. Bu minvalla padişahın yaxın adamını tövhidə dəvət edir. Onun da gözləri açılır. Ha belə dua etməklə zalım əskərlərin axırına çıxır və nəhayət Allahın rizasını qazanmaq və onun dinini yaymaq xatirinə canından keçir və beləliklə də minlərlə insanı haqqa gəlməsinə səbəb olur. Demək, qardaşlar, tövhid adamı sıxıntıdan qurtaran bir vasitədir. Ən böyük səbəblərdən biridir. Peyğəmbər s.ə.v. sıxıntı anında belə dua edərdi. Lə iləhə illəllahul azimul həlim
La ilahe illallah rabbul arşil azim. La ilahe illallah rabbus semavati ve rabbul ardı ve rabbul arşil kerim. Azametli ve halim Allah'tan başka hak mabud yoktur. Azametli erşin Rabbi olan Allah'tan başka hak mabud yoktur. Göylerin Rabbi, yerin Rabbi ve kerametli erşin Rabbi olan Allah'tan başka hak mabud yoktur. Peygamber sallallahu aleyhi ve sellemin sıxıntı anında etdiyi bu duasına diqqət yetirsək, onun tevhidlə bağlı olduğunu görərik. Hər cümləsinin əvvəlində La ilahe illallah deyir. Bu da o deməkdir ki, tevhid insanı sıxıntıdan qurtaran və onun kədərini aradan qaldıran yeganə vasitədir. Tevhid nəinki mömini, hətta kafiri belə dünya sıxıntısından qurtarır. Bu xüsusda uca Allah belə buyurur. Onlar gəmiyə mindikləri zaman dini yalnız Allaha məxsus edərək ona yalvarırlar. Allah onları xilas edib quruya çıxaran kimi yenə də ona şərik qoşurlar. Sonda Allahdan istəyimiz budur ki, bizi tevhid əhlindən etsin. Bizi bu əqidə üzərində yaşatsın, bu əqidə üzərində canımızı alsın və bu əqidəni daşıyan peyğəmbərlərlə və əməli salih möminlərlə bir yerdə həşr eləsin. Subhanak Allahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu ileyk.